Suallardan biri aklımın yoksa kalbimin dediğine kulak asın. Her zaman sizin verdiğiniz suallar benim için çok büyük ehemmiyet kesbettir ve çalıştığım kadar onları cevaplandırmak istiyorum. Ağıl yoksa kalp buna bir manalı cevap vermek çetindir. Aslında her ikisi olsa çok yakışı olar. Yok eğer seçim verseler mi? Şüphesiz ki kalbi götürerdim. Çünkü doğruları o bilir. Ağılda bir seçim imkanı var şüphesiz ki. Ve biz görürük ki bazen kalbin dediği doğru da çıkır. Mesela burasındadır ki buna psikolojide, felsefede buna rasyonal ve irrasyonal diye yanaşma var. Ve her iki tarafın nümayəndələri öz argumentləri var. Onları okuyanda görürsən ki, hər ikisi özü üçün haqlıdır. Əsas məsələ bunların arasında nisbəti qoruyub saxlamaqdır. Yəni, sən ağılla analiz edirsən və bu zaman sənin qəlbin də onu dəstəkləyirsə, nə yaxşı. Yox, əgər ağılla analiz edirsən, görürsən, hər şey yaxşıdır. Qəlbin deyirsə, yox, orada nəsə qaydasında deyil. Çox yaxşı olardı ki, biraz qəlbinizin səsinə qulaq asasınız. Çünki insanın ağlı, insanın düşüncəsi limitlidir. Və zaman keçdikcə insan daha çox fərqinə varır bunun. Sokratın məşhur bir deyimi var, deyir ki, mən onu bilirəm ki, heç nə bilmirəm. İnsan oxuduqca, öyrəndikcə görür ki, çox şey bilmir. Və dünyada nüfuzlu ilim sahiblərinin əksəriyyəti idealist olurlar. Dolayısıyla Allah'a inanan olurlar. Ola bilər ki, tutaq ki, elmə yeni gələndə Allah'ı qəbul etmirlər, ancaq sonradan kainatın yaradıcısı olduğunu qəbul ediblər. Çünki ağıl bir yerə qədərdir. Bir yerdən sonra biz görürük ki, bizim bilmədiyimiz, bizim anlamadığımız, bizim dərk etmədiyimiz bir şeylər var. Və o nöqtədə insan qəbul edir ki, qəlb var, ona intuisiya deyirsiniz, nə bilim, bəsirət gözü deyirsiniz, nə cür adlandırırsınızsa, o sizin öz işinizdir, ancaq o var. Hüqunun Səfillər əsərində belə bir gözəl deyim var, deyir ki, bu dünyanı seyr edənin özünü də seyr edən var. Ona görə də bizim ağlımızın üstündə də bir fövqəl ağıl var. Peki de ona da qəlbdir. Çalışın bunlar arasında nisbəti hər zaman qoruyub saxlayasınız.